Kanalımıza müraciət edən Qazaxıstanda yaşayan Azərbaycanlı iş adamı Sakin Ağayev Azərbaycandakı məhkəmə sistemindən şikayətçidir. O bildirir ki, Qazaxıstanda yaşadığı müddətdə Fikrət İbrahimov adlı şəxs saxta müqavilə əsasında iş adamının ona borçlu olduğu barədə ittiham irəli sürüb. Sakin Ağayev qeyd edir ki, Pirallahı rayon məhkəməsi adiyyat prinsipini pozaraq tərəflərin heç birinə xəbərdarlıq etmədən saxta müqaviləyə istinad edərək qətnamə çıxarıb. Söz gedən qətnamədən isə vətəndaş 6 ay sonra xəbər tutub. Eyni zamanda müsahibimiz onu da qeyd edir ki, tərəflərdən heç birinin yaşadığı və ya qeydiyyat ünvanı Pirallahı qəsəbəsi deyil. Məsələnin təfərrüatları barədə video reportajda. Mən Ağayev Sakin Abdülhüseynoğlu Azərbaycan vətəndaşıyam, ancaq Qazaxıstanda yaşayıram. Problem məhkəmə saxtakarlığıdır. Azərbaycanda məhkəmə saxtakarlığıdır. Mən Qazaxıstanda yaşayışıyam. Bir dənə fırıldaqçı, Fikrət İbrahimov adında birisi saxta müqavilə əsasında Pirallahı rayon məhkəməsinə müraciət edərək güya ki, bizim ona 698 000 dollar borcu olduğumuz haqqında iddia qaldırmışdır. Pirallahı rayon məhkəməsi adiyyat prinsipini, məhkəmin təməl prinsipi olan adiyyat prinsipini pozaraq tərəflərə heç bir xəbərdarlıq etmədən gizli məhkəmə açılmış və bu saxta müqavilə əsasında buna istinad edərək qətnamə çıxarmışdır. Bu qətnamədən biz ancaq 6 ay sonra xəbər tutmuşuq. Təsadüf nəticəsində gəlib Azərbaycanda onu mübahisələndirmişik. Yəni bizdə hüquqi dövlətdir, yuxarı məhkəmə instansiyalarına şikayət verib bunu ləğv elətdirmək olardı. Yuxarı məhkəmə istansiyalarında da bu saxta qətnamə öz qüvvəsində saxlanılır. Hansısa qüvvələrin gücü hesabına bu fırıldaqçının əməllərinə haqq qeydirilir. Bundan əlavə, bu haqsızlıqlar barəsində Ali Məhkəmənin sədri Ramiz Rizayevə məlumat verilib. Məruzə olunub ki, bu dərəcədə saxtakarlıq olmaz. Bu tək qanun pozuntusu deyil, bu həm də Allahsızlıqdır, bu dərəcədə olmaz. Ramiz Rizayev öz qərarı ilə bu işi plenuma çıxartmaqdan imtina edib. Beləliklə, bu saxta məhkəmə qətnaməsi, Pirallahı rayon məhkəməsinin cinayətkar Əkrəm Qəhrəmanovun çıxartdığı saxta qətnamə verilib icraya. Həm Azərbaycanda, həm də bizim yaşadığımız Qazaxıstanda. Qazaxıstanda bu məhkəmə qətnaməsi icra olunub və Qazaxıstan hökuməti rəsmi olaraq Azərbaycan hökumətini məlumatlandırılıb ki, Pirallahı rayon məhkəməsinin bu qətnaməsi Qazaxıstanda tanınaraq icra olundu. Rəsmi olaraq göndərilib Ədliyyə Nazirliyinə. Ancaq bu qətnamə ilə paralel olaraq Azərbaycanda da icra işinə başlayıblar. İndi onlara rəsmi məktub göndərilir ki, artıq bu iş icra olunub Qazaxıstanda. Nə istəyirsiniz? Saxta da olsa Qazaxıstan hökuməti tanıyıb və bu işi icra eləyiblər. Niyə buradakı işə xitam vermirsiniz? Heç bir cavab yoxdur. Çünki görünür, Fikrət İbrahimov o fırıldaqçının dalında dayanan qüvvələr var. Ya korrupsiyadır, ya da ki qohumluq əlaqəsi. Mən başqa şey görmürəm. Çünki bu haqsızlıqlar barəsində artıq biz hər kəsə məlumat vermişik. Prokuror orqanlarına dəfələrlə müraciət eləmişik ki, burada cinayət var. Hakim fırıldaqçı ilə əlbir olaraq cinayət əlaqəsinə girib saxta qətnamə çıxardı. Bütün bu bizim şikayətlər göndərilir Məhkəmə Hüquq Şurasına. Məhkəmə Hüquq Şurasından şablon cavab gəlir ki, mənə bu işə artıq məhkəmədə baxılıb, biz buna heç nə eləyə bilmərik. Yəni, əslində isə borclu Heləmin o fırıldaqçı Fikrət İbrahimovdur. Onun bizə borcu yarandığı üçün, məhkəmə qanunu qətnamə çıxartdığı üçün qaçıb gəlib Azərbaycanda gizlənib bu oyunları çıxardır. Və öz havadalarının hesabına bu qanunsuzluqları eləyir. Bu qanunsuzluq barəsində ölkənin qabaqcıl hüquq müdafiəçiləri, 11 qabaqcıl hüquq müdafiəçiləri ölkə başçısına,
Möhtərəm Prezident İlham Əliyevə, Mehriban xanım Əliyevaya, Fuad Ələsgərova, Kamran Əliyeva, Səməd Seyidova müraciət imzalayıblar ki, belə qanunsuzluq olmaz. Bunları aradan qaldırmaq lazımdır. Mütləq ölkə başçısını buna xəbər tutmalıdır və müvafiq baxsınlar, araşdırsınlar. Prezident administrasiya çağırsın, mən bütün sənədləri qoyum ortalığa. Əgər biz günahımız varsa, bizi cəzalandırılsa. Yoxsa bu qanunsuzluqlar aradan qaldırılsın. Müraciət etdiyimiz qurumlardan şablon cavablar gəlir. Məhkəmə qətnaməsi var, biz artıq heç nə eləyə bilmərik. Fuad Ələsgərovə imzaladığımız müraciətlər göndərilir Məhkəmə Hüquq Şurasına, Məhkəmə Hüquq Şurasından şablon və bilən şablon cavablar gəlir. Burada tək mənim hüquqlarım, mənim ailə... Mən artıq 3 ildir ki, cürovluqda saxlamışam, Ədillə Nazirliyinin cürovluğundayım. Tək mənim hüquqlarım yoxdur, beynəlxalq konvensiya qanunları pozulur. Qazaxıstan hüquq müdafiəçiləri açıq müraciət imzalayıblar Kamran Əliyevə, ölkə rəhbərliyinə ki, bu Qazaxıstanla Azərbaycan arasında hüquqi yardım haqqında saziş var. O saziş pozulur. Beynəlxalq konvensiya qanunları var ki, Qazaxıstan hökumətinin çıxardığı qərar təftiş olunmadan Azərbaycanda icra olunmalıdır. Azərbaycan məhkəmələri bunların hamısına məhəl qoymur. Ölkədən ləkə gətirirlər. Bu barədə artıq Avropa məhkəməsində qovluq verilib, iş açılıb. Ayıb da axı, belə bir müqavilə ilə necə qətnamə çıxartmaq olar? Müqavilə iki hüquqi şəxs arasında bağlanıb, fiziki şəxslərə qarşı, mənə yoldaşıma, qızıma qarşı cərimə kəsilib. Bu, harada görülüb belə bir şey? Məhkəmə işi gizli necə keçirilə bilər? Adiyyət prinsipi, bu təməl prinsiplərdir. Məhkəmənin adiyyət prinsipi təməl prinsiplərdən biridir. Pirallah rayon məhkəməsi bu işə necə baxa bilər? İki hüquqi işə, əgər belə bir müqavilə olsaydı. Sizin nə adiyyətiniz var Pirallah məhkəməsində? Bizim heç bir adiyyətimiz yoxdur. Həmin insanın bəs yaşadığı ünvan haradır? Həmin insan da Binəqədi rayonunda yaşayır. Bəs Pirallahı niyə? Bax, onu soruşmaq lazımdır. Bu, Pirallah rayon məhkəməsi iki iqtisadi məsələ olan iki hüquqi şəxs arasında mübahisə necə baxır, necə qərar qəbul edir? Biz onu deyirik də, araşdıraq da. Ancaq yuxarı məhkəmə istansiyaları həmin qətnaməni qüvvədə saxlayır. Ramiz Rizayev və Mərzə onun bütün bu işlərin detalları, hər şeydən xəbəri var. O, bütün bunları bilə-bilə plenuma çıxartmaqdan imtina edir. Bizə rəsmi məktub göndərib. Bəs niyək, dərdimizi hara deyək? Mən elə onu deyirəm ki, siz mətbuat işçiləri bu işləri işıqlandırmalısınız ki, belə hallar baş verməsin. Biz hüquqi dövlətdə yaşayırıq. Bu bizim dövlətin qadına ləkə gətirir. Buna yol vermək olmaz. Bunu qabağını almasaq, belə işlər çox olacaq. Ümumiyyətlə, məhkəmə sizə nə qədər borç yükləyibdir? 698 min dollar. Nə üçün? Sizin bu 698 min dollarda nə əlaqəmiz? Heç bir əlaqəmiz yoxdur bu müqavilə əsasında. Həmin o fırıldaqçı Pirallah rayon məhkəməsinin hakimi Əkrəm Qəhrəmanovla sövdələşərək pul hesabına mı, zəng hesabına mı bu qətnaməni çıxarıb. Bu fırıldaqçının dalında dayanan Ədliyyə Nazirliyinin qurumlarıdır. Çünki bütün faktlar ona göstərir. Bütün şikayətlər gedir oraya, Məhkəmə Hüquq Şurasına. Bütün məhkəmələrə Ədliyyə Nazirinin yüksək səviyyəli məmurundan zənglər gəlir ki, bu iş, bu adam Ədliyyə Nazirinin qohumudur, nəzarətdədir, müvafiq qərar, bizim xeyrimizə, onun xeyrinə qərar qəbul edir. Nazirin qohumudur bu adam. Fikrət İbrahimov məndə olan məlumata görə nazirin qohumudur. Dəqiq bilmirəm. Qohumluq əlaqələri, deməli, bəyəq mən sizə dedim, qulu müəllim var, Fikrət İbrahimovun qudasıdır, bu da qulunun, deməli, kürəkənidir, nəyidir, onun qohumudur. Mənim ancaq elə sizdən də, mətbuat işçilərindən də xaişim budur ki, bu məsələni maksimum işıqlandırın ki, dövlət başçısına çatsın, möhtərəm prezidentimizə çatsın. Mən əminəm ki, onun bu işdən xəbəri olsa, bu məsələ öz həllini tez zamanda tapar. Mənim də hüquqlarım bərpa olunar, o cinayətkarlar da cəzalandırırlar. Mən ona 100% əminəm. Bu biabırçılığa ölkə adına belə ləkə gətirməyinə ölkə başçısı imkan verməz. Onu
ölkə başçısına çatdırmaq lazımdır məncə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. We'll be right back.